Bilirsə, Lima deyir ki, sənin torpağın o deyil Laçındadır. Get Laçinə. Şikayətçi bildirir ki, Bərdə rayon bələdiyyə sədri Qüdrət Ağcabədi rayonunda məcburi köçkünlər üçün ayrılmış torpaq sahələrindən istifadə edir və öz qardaşına da torpaq sahəsi ayırıb. Ağcabədi rayon bələdiyyə sədrinin bundan xəbəri olsa da buna göz yumur, hətta onlara torpaq sahəsi verməklə köməkliyi edir. Bundan əlavə, bu şəxs köçkünlər üçün ayrılmış işıq və su limitindən də istifadə edir. Həmin görüntüləri təqdim edirik. İlyas Əliyev bizim kənd sovet sədridir. İlyas Əliyev Bərdə rayonunun yerli vətəndaşın gətirib yaşadığımız yerə salıb, burada ferması var. Həmin burada düz bizim qapının 10 metrliyində, 10 metrində taxılda arpadı əkiblər. Haradasa 5-6 hektar ərazidir təxminə əkiblər. Haradasa onlar bizim icra nümayəndəmiz İlyas Əliyev o şəxslərə bir 50 hektara, 60 hektara yaxın yer bizim ərazidən kəsib verib o yerdir vətəndaş. Qürbət adında şəxsə Bərdə rayonunda bələdiyyə sədridir. Onun özünün orada ferması da var. Gətirib öz qardaşın, Vahid adında qardaşın gətirib burada yerləşdirib, bir dənə maşın yolu keçir. Arabanı da görürsünüz da. Həmin o tağda, o yüzden da bizim keçməyə ixtiyarımız yoxdur. Polisin gəlir, polis də deyib ki, buradan belə keçmən. Mən dəfələrlə getdim bizim icra başçısının qəbuluna, Aqil Nəzərdinin. Aqil Nəzərdin maddi, getdim deyir ki, heylə bir şey ola bilməz. Ora yerdi vətəndaş, heç kim gəlib düşə bilməz. Bizim məcburi köşkün yaşadığı yerə heç kim gəlib düşə bilməz. Nəsə, oradan zəng elətdirdi. İlyas Əliyev bizim kənd sabı hissədirdi. Gəldi həmiyyətinə, icra hakimiyyətinə mənim şəxsənin yanımda dedi ki, İlyas Əliyev, gedirsən o şəxs kimdirsə, onu oradan çıxardırsan, yola salsan çıxıb gedir. Bu da dedi ki, baş üstə. Sonra biz gəldik, aradan biraz keçmişdi. Və deyir, bəs İlyas Əliyevə zəng eləm ki, bəs belə, bəs biraz tavşıq, bizim icra başçımız tavşırıq verdi. Və nə oldu? Dedi ki, yox, onlar orada qalasıdır. Təzdən mən bir də getdim icra başçısının qəbuluna. İcra başçısı dedi ki, yox, dəymə, onlar da qoy gəliblər, qoy elə orada müvəqqəti yaşasınlar. Mən də dedim ki, axı, onlar maqaydı ki, başçı, bəlkə bir aylıq gəliblər. Mən də dedim ki, yox, o adamlar ömürlük gəliblər. İndi həmin bir il bir aydır, onlar gəlib burada, yerləşiblər. Heyvanlarımız çıxmağa otlaq sahəmiz yoxdur. Biz bizim prezidentimizdən çox xahiş edirik. Bunun yoluna qoysunlar. Yenə bir dəfələrlə bir 10 dəfə getdim Aqil Nəzərinin qəbuluna. Aqil Nəzərim adı, bəs o adamlar gəlib ora, da onlardan heç kimin işi olmayacaq. Get, əlin hara qəlbidir, qo. Dedim ki, yox, Aqil Nəzərdir. Onu İlyas Əliyev gətirib, bilirəm, dəqiq bilirəm. Dedi ki, İlyas Əliyev gətirir. Kim gətirir? İlyas Əliyevin arxasında mən durmuşam. Mən də dedim, yaxşı, onda bizim mən köməyi prezidentimizdən istəyirəm. Bədər onun bələdiyyə sədrinin Kəmərli kəndinin də vətəndaşıdır. Aqil Nəzərinin böyük bir ferması var. Elə gətirsin, o fermiyə yerləşdirsin. Ya da qardaş, Tovkun ferması bizdən bir 500-600 metr ayına oradadır. Elə Tovuq müəllim özü gəlsin, öz fermasına yerləşdirsin. Mən bir dənə üzümü tutub prezidentimizdən Azərbaycanın vətəndaşı kimi xahiş edirəm ki, yoluna qoysun. İcra başçımızın böyük bir ferması var. Sonra Mavini Tovuq Mirzəyevin ferması var. Əgər heylədilərsə, aparsınlar özlərinin yerində yerləşdirsinlər. Sonra İlyas Əliyevin özünün qəşək bir böyük ferması var. Qohu məqarəsi hamısı orada yaşayır. Aparsın orada yerləşdirsin. Heç mənim də gətirib bu qapımın ağzını əhməsinlər. Əkinlərini, yəni qoyun üçün əkin eləyiblər. Bunlar, yəni qoyuna xəsil eləyiblər. İlyas Əliyev deyir ki, sənin torpağın o deyil Laçındadır. Get Laçinə. Mən də məcburam ki, ağ bayrağı ala məlimə, gedəm Laçinə. Göstərən ərazinin heç bir sənəti yoxdur. Qaşqın olmağımıza görə, sənəddə biz müvəqqəti yaşadığımıza görə heç bir sənət verilmir, heç sənəddə yoxdur. Amma elə bil ki, bizim bu ərazidə, bu yoldur, gətirdi polisi düzdürək oraya ki, siz oradan aynı keçirəniz, sizi yığıb aparıb dolduracaq içəri. Şəxsən mən müvəqqətdə göstərdilər ki, sən o yüzə keçirən də ondan sonra daha bizdən incimə. Bizim də kənddə icra nümayəndəsinin idarəsi var. O idarə onun ağzını o qədər şəl alıb ki, ora heç kim girə bilməz.